qeybət eləmək haram. Haramdır, insan haqqında danışmaq haramdır, qeybətdir. Lakin Allah Teala halal eləyib bəzi qeybətləri. Və o qeybətlər ibadətdir. Və nədir müşkilə, nədir xələl, nədir insanların başa düşmədiyi yer? İnsanlar dini kamil götürmürlər. Məsələn, deyirlər ki, Allah Rasulü deyir ki, salamı yayın. Məsələn, sən də birinə salam vermirsən. Gəl deyir ki, Peyğəmbər deyib salamı yayın. Sən ona deyəndə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm o kəs ki, demişdi salamı yayın, öz sahabəsindən Kəb ibn Məlikdən 50 gün salamı kəsib. O qəbul eləmir onu. Çünki dini kamil götürür. Yox, o sözü deyən özü salam da verməyib. Nəyin ki, özü salam verməyib. Hətta sahabələrə deyib ki, heç kim ona salam verməz. Nə deyirsən buna? Cəm eləyək, yoxsa birini götürək, birini ataq? Cəm eləyək. Din cəm eləməyisi. Dində ziddiyyat yoxdur, din cəm eləməyisi. Ya bu cəm eləməz. Əlində də bir dənə hədis var, əfşus sələ, salamı yayın. Bildi, qardaş, Allah köməyin olsun. Amma bəs bu hədislərə nə deyirsən? Bəs sahabələrin, tabiinlərin və sələflərin müamiləsinə nə deyirsən? Yəni, onlar hədisi bilmədilər, başa düşmədilər. Yaxşı, biri bilmədi, ikisi. Tonlarla kitablar var bu barədə. Nədir xələl? Başa düşmək istəmir. Başa düşmür, yox. Başa düşmək istəmir. İstəmir o müamiləyə yetişsin. Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, əhl-i sünnə haqqı bilən tayfadır və insanlara rəhmədən tayfadır. Sənin dostuna qarşı bəzən sərt olmağın rəhmətdəndir. İnsanın bəzən sərt davranışı rəhmətdəndir. Sən ona rəhm eləmək istəsən, düzəlsin. Sən ona biraz soyuq yanaşırsan, düzəlsin. Özünü formaya salsın. Əksinə sən ona yaxşı desən, heç nə yoxdur. Gecə nə yaxşı, amma mənə qəbul edir ki, belə. Bəs zəcir olmasın, bəs xov, qorxuzmaq olmasın, Allah Teala ancaq cənnətlə müjdələsəydi, bəs idi, lakin cəhənnəmlə də müjdələdi. Qoxsunlar, belə də dedi, belə də dedi. Vəd verdi cənnəti, vəid də cəhənnəmi verdi. Hər ikisi var, yəni birini götürüb birini atmaq olmaz. Və bu doğru yol deyil, qardaşlar. Kim doğru yoldadır, cəm eləsin. Din cəm oldusa, Elhamdülillah və dini cəm eləyib götürənlər nəfislərini qırağa qoyanlardır. Dini cəm eləməyib. Özünə uyğun dəlilləri götürmək necə şeyx deyir ki, bu kimlərin xasaislərindəndir, xüsusiyyətlərindən, yahudiləri. Sərf eləyən götürürlər, sərf eləməyən atırlar. Ətu'minuna bi ba'dil kitab və təkfuruna bi ba'd. Siz kitabın bəzisini götürüb, bəzilərini inkar eləyirsiniz. Yəni biz Peyğəmbər s.ə.v-in hədislərinin bəzilərini götürüb, bəzilərini atırıq. Sələfin bəzi müamilələrini götürüb, bəzi müamilələrini atırıq. Yoxsa biz cəm eləyirik onu. Biz cəm eləyirik onu. Və salamı yayın, belə deyənlərin bu şuarları aldatmasın sizi. O qədər salamı verib, gedib xavaricə qoşulub, indi arvad uşağı dul. Ona buna möhtac olan o qədərləri var ki. Elə o sən dediyin salama görə olub. Olmaz orada salam. Olmaz ona salam. Ondan görəndə yolu dəyişməlisən. Necə Peyğəmbər s.ə.v deyib. Çünki şeytandır. Nəyin səbəbi nə oldu bu? Salam, bədəhu kələm. Salam, sonra kələm. Sonra artıq səsi haralardan gəlir o. Səbəbi nə oldu? Münasibət. Münasibət bəzən lazımdır, bəzən lazım deyil. Bu məsələnin öz qaydaları var. Belə lazımdır. Yox, lazım deyil. Belə demək olmaz. Lazımdır. Kimlərlə, necə, harda, nə qədər? Lazım deyil. Kimlərlə, necə, harda, nə qədər? Bu məsələnin özünün tədrisi var. Bu məsələnin özünün yeri var, yurdu var. Bəzi insanlar nə yerləri var, nə yurtları var, elə. Nə gəldi deyirlər və nə gəldi insanların beyninə yer edirlər və onlar fəsadı insanlar arasında yayanlardır. Lakin bunu başa düşənlər azdır. Və o alimlər ki, bu şeylərdən danışırlar, onlar ümmətə nəsihət edirlər. Ümmət azmasın, ümmət çaşmasın, ümmət haqdan gedməsin. Çünki fikir insanı çəkir, fikir insanı aparır. Çünki biri sənin qəlbinin qapısı yoxdur, yeganə qəlb qapısı yoxdur. Hər nə deyilir gedir ora. Sən onu gedirsən, evdə mülahizə edirsən, fikirləşirsən. Düşünürsən, birdən oturdu qəlbində o fikir. Və o fikir batildir. Artıq sən onu icra eləyəcəksən. Çünki Peyğəmbər s.ə.v deyir ki, əgər qəlb fəsada düşsə, əzalar fəsada düşəcək. Sən demə ki, yox, mənə elə düşsə də mən eləmərəm. Allah Rasulunun sözü mənə görə. Sənin sözündən də, əməlindən də üstündür. Allah Rasulu deyibsə, olacaq, olacaq. Çünki o bəşər sözü deyil. O vəhidir, amma yantiq anil hava. O havadan danışmır, in huva illə vahyun yuhə. Ona edilən vəhi danışır Peyğəmbər.